Yelkənim açılsa quzğun dənizə, dalğalar vəsf edər bu gözlərimi. Görəsən, eşidirmi o taydan şair məni? Ey sıldırım qayalar, ona deyin sözlərimi. Hər qarış vətən deyib getmişdin o gün. Vətənin hər qarışı səsləyir səni bütün. Qanınla sulanan o xarı bülbülün, şuşası söyləsin bu sözlərimi. Hardadır, ey qərənfil, o qanlı qələmin? Yaz torpağın sinəsinə Xəyyam Hüseyin. Hüzün qafiyəli hər sətirlərin həsrəti söyləsin bu sözlərimi. Misralar dəmlənər vətən sözündə, torpaq çiçəklənər sən vətən söyləyəndə, göylərə sığal çəkən o üç rəngində, ay ulduz söyləsin bu sözlərimi. Sən, ey yurdumun mərd fədaisi, köksümün sükutu, ən kövrək səsi, misli görülməmiş fətin fatihi, Murovum, cıdırım, xan dilə gəlsin, sənə bu sözlərimi vətən söyləsin, sənə bu sözlərimi vətən söyləsin. Vətən sağ olsun.